Hello, my friends. I'm delighted to see you again in our next 11th lesson of beginner level. And I hope you're doing well. I hope you're fine. You're absolutely fine. And if you are ready, we can start our today's lesson. Salam dostlar, hər vaxtınız xeyir olsun. Hər birinizi beginner səviyyəmizin 11-ci dərsində xoş gördük və ümid edirəm ki, hər biriniz yaxşısınız və hazırsınızsa dərsimizə başlaya bilərik. So, let's get started. So, our first part, so as you know, is find the correct sentences. So, we should find the correct sentences. So, as we always do, the odd numbers are mine and the even numbers are yours. Okay? Tək nömrələr mənim, cüt nömrələr isə bunlar sizindir. Okay? So, let's get started. So, do you buy it online? Do you pay it online? Or do you pay for it online? So which one is incorrect? Which one is wrong? So we know that we should use after pay, we should use for, yeah? We should use for, pay for something. Bir şey için pul ödeme, okay? So that's why the first answer is right. Do you buy it online is right. The second is wrong. The second is incorrect, but the third one is absolutely right. The third one is absolutely right. Okay, so this one is yours. So the third one is mine. I'm sorry. So do they want to order it online? Do you want order it online? Does she want to buy it online? Okay, so which one is right and which one is wrong? So the first one is right. The first one is right. Do you want to order it online? The second one, it seems like not true. It seems like wrong because we should use between two verbs. We should use to, okay? Like here, want to order. And does she want to buy it online? It's correct. It's absolutely correct. That's why the second one is wrong. So this one is yours. Fifth is mine. Does he want to buy this toy? Does he want to order these toys? And does he want to order this toy? So as you see here, it's a mistake. It's a big mistake. And that's why the first one is right. The first one is right. And the second one is right. The second one is right. Okay. So as we know, bildiğimiz kimi biz üçüncü şəxsin təkində sual verəndə bütün feillərimiz istir təki olsun, istir cəmi olsun, bütün feillərimiz başlanğıc forma, yəni want. Does he want? Heç bir s-ə ehtiyac yoxdur. Okay. We don't need to add s. Okay. So this one is yours. Then seventh is mine. So, do they often wake up early? Do they often wake up early? Do you usually wake up late? Does you usually wake up very early? Okay, so, and we know that we don't use does with you, yeah, right? We use do with you. That's why this answer is absolutely incorrect, is absolutely wrong. So, this one is right. This one absolutely right, and this one also correct. This one also correct. So this one is yours, and the ninth is mine. So do you buy clothes online? Do you buy clothes online? Do you order for clothes online? Do you pay for clothes online? So which one is incorrect? So as we know, we don't use for with order, but we use for with pay. So that's why this one is incorrect. This one isn't right. So the first one is right. Do you buy clothes online? Yani paltarlarınızı online alırsınız. And do you pay for clothes online? Do you pay for clothes online? Okay. Yani paltarları online alırsınız. Paltarları. Okay. So, and this one, the last one is yours. And we finished our first part. We finished our first find the correct sentences part. And please, my
friends. Don't forget to subscribe to my channel and click on my bell to get informed about the latest videos. Okay? So dostlar, yenə də qeyd etmək istəyirəm ki, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi, eyni zamanda bu zəng butonuna klikləməyi unutmayaq ki, son videolardan xəbərimiz olsun. Okay, so let's go on to our theory and practice part. So let's get started our theory and practice part. Deməli, nəzəriyyə və praktika hissəmizdə bu dəfəki mövzumuz təkrardır. Yəni biz present simple questions, yəni present simple sual cümlələrini təkrarən işləyirik, bunun üzərində dururuq. Çünki bu çox önəmlidir və çox insan, bunun tələbələr burada çox səhvlər edir. Ona görə biz bunun üzərində durmağa qərar verdik. Yəni biz bunu işləyəcəyik bir yerdə. Bu beginner səviyyəsində 50 dərsdə gördüyünüz kimi artıq 3-cü və yaxud da 4-cü dərsdə ki biz present simple questions bölümünə yer veririk. Buna diqqət etməliyik. Okay, so let's get started. So do plus I, we, you, they plus usually plus verb. So qaydamız belədir, yenə də do, yəni köməkçi sual sözcüyümüz gəlir cümlənin başında. I, we, you, they, yəni ki, şəxs əvəzliklərimiz hansılar ki, do ilə işlənir. I, we, you, they, mən, biz, sən və yaxud da siz və onlar. And usually, bizim yeni bir, bunlara ingiliscində deyirlər, frequency adverbs. Frequency adverbs. Hətta, let me write it here for you. So, bunlara deyirlər ingiliscində frequency adverbs. Frequency adverbs, okay? Frequency adverbs. Yəni ki, tezlik zərfləri. Frequency adverbs. Amma bu o qədər də önəmli deyil, bunu bilməyiniz. Yəni, adını bilməyiniz. Bu zərfliydir. Yəni ki, adətən bu eyni hərəkəti nə qədər, misal üçün, hansı fasilələrlə yerinə yetirinizi göstərir. Usually adətən deməkdir. Adətən. So, və həmin bu adətən sözü də, bu usual sözü də adətən istifadə edirik biz bunu bizim mübtədamız, yəni subjektimizlə verbümüzün arasında, feilimizin arasında, okey? Gəlin bu nümunədən, bu rənglərə uyğun, buna baxaq. Misal üçün, deyirik ki, sən adətən evə gec gəlirsən, baxın, evə gec gəlmə ifadəsi come home late. Come home late, evə gec gəlmək. Evə gəlmək, come home, okey? Bu sözlərin hamısını bir ilikdə öyrənməliyik, okey? Come home, evə gəlmək. Come home late, evə gec gəlmək. İndi veririk sualımızı, yenə də. Do cümlənin başında gəlir. Ondan sonra you. Do you, yəni sən adətən, usually gəlirsən come, evə, home, gec, late. Do you usually come home late? Do you usually come home late? Do you usually come home late? İndi görün nə deyirik? İndi isə deyirik ki, sən adətən işə gec gəlirsən, yenə də sən, yəni do, do you, adətən, usually, do you usually, işə gəlmə ifadəsi isə ingiliscində come, dikkat edin, come to work, okay? Do you usually come to work gec, late? Do you usually come to work late? Do you usually come to work late? Do you usually come to work late? Gördüyümüz kimi biz yuxarıdakı ifadə, yəni come home ifadəsində arada to işlənmədi, amma come to work ifadəsində biz arada to işlətdik və bunu ağlımızda belə saxlayaq. Come to work, come home, okay? İfadə olaraq bunu ağlımızda saxlayaq. So, let's go on. Diğerində, yəni ki, üçüncü şəxsin təkində isə he, she, yəni o, kişi üçün, o, qadın üçün və it, cansızlar və heyvanlar üçün biz istifadə edirik does və bundan sonra da feilimiz gəlir. Does, he, she, it plus verb və bundan sonra da lazım digər strukturlar. Misal üçün, yenə gələn rənglərlə cümləmizi oxumağa çalışaq. Deyək ki, qız üçün deyirik burada, o İngilis dilini profesional şəkildə öyrədir, yəni İngilis dilini profesional şəkildə tədris edir. Birinci bizim köməkçi sözcüyümüz, sual sözcüyümüz does. Daha sonra she, yəni ki o öyrədir, teach, İngilis dilini English, İngilis dilini öyrətmək, teach English, okay? Və profesional şəkildə professionally, okay? Does she teach English professionally? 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 Okay? İndi deyirik ki, belə bir cümlə deyək. O hər gün, qız üçün deyək, o hər gün İngilis dili öyrənir. Hər gün İngilis dili öyrənir. Əslində qalsa bizim işlətdiyimiz feil öyrənməkdir. Amma gəlin biz onu öyrənmək yox, hər gün İngilis dili ilə məşğul olur deyə. İngilis dili ilə məşğul olmaq. Deyək ki, o hər gün İngilis dili ilə məşğul olur, qız üçün deyək. O hər gün İngilis dili ilə məşğul olur. O
Yəni does he məşğul olur, yəni öyrənir. Learn, İngilis dili, English. Does she, üzr istəyirəm. Does she learn English? Hər gün, every day. Does she learn English every day? Does she learn English every day? Yəni birəbir söz tərcümə etsək, təbii ki, deməliyik ki, o hər gün İngilis dilini öyrənir. Amma learn English ifadəsini bir də ağlınızda İngilis dili məşğul olmaq kimi də yadda saxlayın. Does she learn English every day? Does she learn English every day? Yəni o hər gün ingilislə məşğul olur. Does she learn English every day? Okay, so bu qədər. Nəzəriyyəmiz və praktik qismimiz bu qədər. Kifayətdir. İndi isə keçə bilərik digər bizim let's practice partımıza. So, let's practice. Okay, so let's get started. Yəni də ənləmizə sadiq qalaraq I will say the sentences in Azərbaycani and we will try to translate all the sentences from Azərbaycani into English. Okay, so are you ready? Nice. So let's get started. First sentence. Birinci cümləmiz. Şriftimizi bir balaca kiçildək. So 16 ilə. So başlayaq. Okay. Deyək ki, sən evdə yaşayırsan və yaxud da evdə yaşayırsan, bu biraz yaxşı səslənmir. Deyək ki, sən həyət evində yaşayırsan. Sən həyət evində yaşayırsan. Sən, yəni do you yaşamaq, live. Do you live həyət evində in a house? Do you live in a house? Do you live in a house? Okay. Do you live in a house? Do you live in a house? Yəni sən həyət evində yaşayırsan. Do you live in a house? Və yaxud da buna bənzər belə bir sual da verə bilərik. Buna bir ulduz qoyaq. İngilis dilində bildiyiniz kimi home olur ev, home. Amma biz bunu daha çox yuva mənasında istifadə edir. Yəni ki, bizim bildiyiniz kimi sata biliriksə əgər bir şeyi, yəni bir mülk olaraq biz ona house deyəcəyik, ev. Satıla bilən ev, house, eyni zamanda həyət evi mənasında burada house. Çünki mən sizə desəm ki, do you live in a house? Yəni sən evdə yaşayırsan, bu qədər də yəni insan evdə yaşayır, çox qəribə, yəni çox yaxşı səslənmir. Amma do you live in a house? Desəm ki, sən həyət evində yaşayırsan, onda da yaxşı səslən. Həyət evində do you live in a house? Türkçə desək müstakil ev mənasında house istifadə edə bilərik. Home isə bir yuvadır, yəni satıla bilməyən. So, yəni bizim evimizdə kimi tərcümə edirik, amma daha çox yuvadır. İndi isə gəlin burada, əgər sual vermək istəyək, əgər evdə həyət evində yaşamaq var, bir də harada yaşamaq var? Təbii ki, mənzildə yaşamaq var. Əgər sual versək ki, sən həyət evində yaşayırsan, yoxsa mənzildə yaşayırsan, o zaman deyəcəyik ki, sən do you yaşayırsan, live həyət evində, in a house, do you live in a house, or ya da harda mənzildə, or an apartment. Do you live in a house or an apartment? Do you live in a house or an apartment? Do you live in a house or an apartment? Do you live in a house or an apartment? Ya da do you live in a house or a flat? Or a flat, okay? In a house or a flat. Flat da deyə bilərik. Flat da mənzil deməkdir. So in British English, we call it flat. Yəni Britaniya İngilizcəsində biz mənzilə flat deyir, amma Amerikan İngilizcəsində do you live in a house or an apartment? Apartment deyirik, okay? Daha çox, yəni insanlar hal-hazırda daha çox Amerikan İngilis dilinə üstünlüyü verirlər. Nisbətən bəlkə də tələffüzün asan olduğuna görə deyə bilmərəm. Amma mən bu məsələyə çox da, yəni necə türklər demişkən, kafamı buna çox takmıram. Çünki yəni əsas odur ki, başa düşmək. Yəni siz gündəlik olaraq televizorda, istər YouTube'da olsun, televiziya verilişlərində olsun, istənilən aksentlər, hətta Hind aksentində belə İngilis dilinə qulaq asmaq məcburiyyətində qala bilərsiniz. Məsələn, əgər YouTube'da hər hansı bir dərs axtarırsınızsa, həmin dərsləri məcburən bəzi hallarda məcbur vəziyyətdə qalıb Hind aksentindən İngilis dilində o dərsləri dinləmək məcburiyyətində qalır. Ona görə də bizim əsas məqsədimiz İngilislə sərbəst danışa bilmək, sərbəst danışdıqdan sonra digər aksentlərə qulağımızın öyrəşmək, yavaş-yavaş dinləməklə bunlar düzələn şeylərdir. Okay? So, do you live in a house or an apartment? Və bir də sözləri tərcümə edirəm, çox üzr istəyirəm, tələffüz edərkən, əgər, misal üçün deyirəm, sizə çətin gəlirsə Amerikan aksentində tərcümə etmək, həmin sözləri Britaniya aksentində rahat bir şəkildə tələffüz edə bilərsiniz. Yəni, hansında özü necə ingilislər demişkən,
you feel confident. Yəni daha rahat, daha güvəndə hiss edirsiniz, onu da istifadə edə bilərsiniz. Okay? So, do you live in a house or an apartment? Do you live in a house or an apartment? Okay. Belə bir şey deyək. Sən tez-tez onu orada görürsən, o da olsun oğlan. So, sən tez-tez, yəni sən do you tez-tez often, do you often görürsən, see onu, him, do you often see him orada, there, do you often see him there, do you often see him there, do you often see him there, okay? So, let's continue. Oğlan üçün deyək, o səni başa düşür, o səni başa düşür, o, yəni does he başa düşür, üzr istəyirəm, does he understand səni, you, does he understand you, does he understand you, does he understand you, okay, does he understand you, oğlan üçün deyək, o burada İngiliscə öyrənir, o, yəni does he öyrənir, learn və yaxud da məşğul olur, İngiliscə learn English, does he learn English, burada here, does he learn English here və yaxud da o burada İngiliscə ilə məşğul olur, o burada İngilis dili ilə məşğul olur və yaxud da o İngilis dili ilə burada məşğul olur, does he learn English here, okay, oğlan üçün deyək ki, o yuxudan gec qalxır, yuxudan qalxmaq və yaxud yuxudan durmaq, ayağa durmaq mənasında, yəni ki, yuxudan qalxıb ayağa durmaq mənasında, o zaman biz istifadə edirik get up feilimiz, okay? Get up frazoloji birləşməmizi, cümləmizi də yazaq, deyək ki, hətta cümləmizi yazaq, sonra bunu oraya əlavə edək. Deyək ki, o yuxudan deməli gec durur, o zaman da o, yəni oğlan üçün deyək, does he, yuxudan durmaq, yəni ayağa durmaq mənasında get up, does he get up gec, late, does he get up late, does he get up late, okay? Does he get up late? So, let's continue. Oğlan üçün deyək ki, o başqa qrupda oxuyur, o, yəni does he, oxumaq, təbii ki, təhsil almaq, oxumaq, study, does he study, başqa qrupda, diqqət edək, in another, does he study in another group, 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 okay, does he study in another group, does he study in another group. So, let's continue. Deyək ki, sən adətən evə gec gəlirsən, sən, yəni do you, adətən, usually, gec gəlmək, yəni evə gec gəlmək, come home late. Do you usually come home late? Do you usually come home late? Do you usually come home late? Okay, so let's continue. Oğlan üçün deyək, o evə gec gəlir, yəni ümumiyyətlə, o evə gec gəlir, o, yəni does he, gəlmək, come, evə, come home, does he come home gec, late, does he come home late, does he come home late, does he come home late, okay, so let's continue. Deyək ki, onlar profesional şəkildə rəqs edirlər, onlar, do they, rəqs etmək, dance, do they dance, in British accent we say do they dance, profesional şəkildə, təbii ki, az öncə bu sözü gördük, professionally, do they dance professionally, okay, do they dance professionally, okay, do they dance professionally, so let's continue. Deyək ki, sənin ev heyvanın var, yəni do you var, have, ev heyvanı, a pet, do you have a pet, okay, do you have a pet, daha sonra oğlan üçün deyək ki, o evdə yaşayır, o, yəni does he yaşayır, live, does he live, o evdə, in that house, istifadə edə bilərik bu mənada. Does he live in that house? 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 Okay, so let's continue. 12-ci cümləmiz.
sənin işin var. Sənin işin var, yəni hər gün gedib gəldiyin iş mənasında. Sənin işin var, sənin var. Do you have işin, a job. Do you have a job? Do you have a job? Do you have a job? Okay? Qız üçün deyək, o evə tez gəlir. O evə tez gəlir. O, yəni does she evə gəlmək. Does she come home? Does she come home tez, early? Does she come home early? Does she come home early? Okay. Does she come home early? So let's continue. 14-cü cümləmiz qız üçün deyək. Deyək ki, o İngilis dilini profesional şəkildə öyrədir. O İngilis dilini profesional şəkildə öyrədir. O, yəni does she öyrədir. Teach. Does she teach İngilis dilini? English. Does she teach English profesional şəkildə? Dikkat edin, professionally. Does he teach English professionally? Does she teach English professionally? Does she teach English professionally? Does she teach English professionally? Okay, professionally. So let's continue. Deyək ki, bu daha yaxşı işləyir. Bu daha yaxşı işləyir. Bu, yəni does it işləyir. Work. Does it work? Daha yaxşı, better. Does it work better? Does it work better? Okay, does it work better? After does it work in British accent we say better. Does it work better? Okay, does it work better? So let's continue. Let's continue. 16-cı cümləmiz. Sən o adamları görürsən. Sən o adamları görürsən. Sən, yəni do you görürsən. See. Do you see o adamları? Those. Do you see those people? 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 Okay, so let's continue. Sən İngilis dilini online öyrənirsən. Sən İngilis dilini online öyrənirsən. Sən, yəni do you öyrənmək, learn. Do you learn İngilis dilini? English. Do you learn English online? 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 Okay, deyək ki, sənin pişiyin var. Sənin pişiyin var. Sənin, yəni do you var, have pişiyin, a cat. Do you have a cat? Do you have a cat? Okay. Do you have a cat? Yox, sənin pişiyin var. Do you have a cat? Okay. So let's continue. Sən bu peşəni bəyənirsən. Sən bu peşəni bəyənirsən. Sən, yəni do you bəyənirsən, like bu peşəni, this peşə, profession. Do you like this profession? Do you like this profession? Do you like this profession? Və yaxud da ixtisas. Do you like this profession? Və yaxud da bu ixtisası bəyənirsən. Do you like this profession? Okay. So, sən hər gün işləyirsən. Sən hər gün işləyirsən. Sən, yəni do you işləmək, work. Do you work hər gün? Every day. Do you work every day? Do you work every day? Do you work every day? So, let's continue. İndi deyək ki, siz fərqli qruplarda oxuyursunuz. Siz fərqli qruplarda və yaxud da siz müxtəlif qruplarda oxuyursunuz. Daha çox fərqli daha yoğundur. Siz do you oxuyursunuz. Study. Do you study? Fərqli qruplarda in different groups. Do you study in different groups? Do you study in different groups? Okay? Do you study in different groups? Do you study in different groups? Do you study in different groups? Okay. İndi deyək ki, siz tez-tez bu şeyləri müzakirə edirsiniz. Siz tez-tez bu şeyləri müzakirə edirsiniz. Siz, yəni do you tez-tez, often müzakirə etmək, discuss. Do you often discuss? Do you often discuss bu şeyləri? These things. Do you often discuss these things? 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 Okay, so let's continue. Bu biletlər sənə lazımdır və yaxud da sənin bu biletlərə ehtiyacın var. Sənin, yəni do you, ehtiyacı olmaq, lazım olmaq. Do you need bu biletlər, these tickets. Do you need these tickets? Do you need these tickets? Do you need these tickets? Okay, do you need these tickets? İndi deyək ki, bu daha çox pula başa gəlir. Bu daha çox pula başa gəlir. Okay, daha çox pula başa gəlir. Və yaxud da bu Türkçe desək, çox daha pahaya mı başa mal oluyor? Böyle bir şey deyirlər Türklər. Okay. Deyək ki, bu, yəni does it başa gəlmək,
yəni pul mənasında. Does it cost? Çox daha bahaya, yəni çox daha çox pula. O zaman da deyirik ki, does it cost much more money? Does it cost much more money? Does it cost much more money? Ümumiyyətlə, deyəndə ki, does it cost more money? Bu demək ki, bu çox pula başa gəlir. Does it cost more money? Və yaxud da, amma deyəndə ki, does it cost much more money? Yəni, bu daha çox pula başa gəlir. Okay. Does it cost much more money? Does it cost much more money? Okay. İndi deyək ki, sənin itin var, sənin, yəni do you var, have itin, a dog. Do you have a dog? Do you have a dog? Do you have a dog? Sənin itin var. Do you have a dog? Okay. Do you have a dog? Daha sonra sən işini bəyənirsən, işini xoşlayırsan, sən do you bəyənmək, xoşlamaq, like işini, təbii ki, sənin işini. Do you like your job? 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 Okay. Do you like your job? Okay. İndi deyək ki, sən yuxudan gec durursan, ayağı durmaya mənasında. Sən yuxudan gec durursan, sən do you yuxudan durmaq, get up. Do you get up gec, late? Do you get up late? Do you get up late? Okay. Deyək ki, sənin hər hansı ev heyvanın var. Sənin hər hansı ev heyvanın var. Sənin var. Do you have hər hansı any ev heyvanı pets? Do you have any pets? Do you have any pets? Bilirik ki, any'dən sonra biz isimlərimizi ya cəmdə işlətməliyik və yaxud da ki, isimlərimiz özü sayılmayan olmalıdır ki, onların cəmdə olması. Onlar zaten cəmdə olmur. Okay? Do you have any pets? Do you have any pets? İndi deyək ki, siz bir qrupda oxuyursunuz. Siz bir qrupda oxuyursunuz. Siz, yəni do you oxumaq, study. Do you study bir qrupda in one group. Do you study in one group? Do you study in one group? Do you study in one group? Okay. Do you study in one group? Və yaxud da bunun eynisini necə soruşa bilər? Siz eyni qrupda oxuyursunuz. Siz do you oxumaq, study in one yerinə in the same group. In the same group. Yəni eyni qrupda. Do you study in the same group? Do you study in the same group? Or we can say do you study in one group? Do you study in one group? Okay. So indi qız üçün deyək. Deyək ki, o yuxudan tez durur. O yuxudan tez durur. O, yəni does she yuxudan durmaq, get up. Does she get up tez və yaxud da tezdən early? Does she get up early? Does she get up early? Yəni tezdən durur. Does she get up early? Does she get up early? Okay. So let's continue. Deyək ki, sən o oteli məsləhət görürsən, və o oteli tövsiyə edirsən, amma burada məsləhət görmək daha yaxşı tərcümə olunur. Sən o oteli məsləhət görürsən, sən, yəni do you, məsləhət görmək, tövsiyə vermək, recommend. Do you recommend, diqqət eləyək. Do you recommend o oteli, that hotel? Do you recommend that hotel? Do you recommend that hotel? I'm sorry. Do you recommend that hotel? Do you recommend that hotel? Do you recommend that hotel? Okay. Do you recommend that hotel? Daha sonra deyək ki, sən bu Türkçə buna deyirlər uygulama, yəni bu tətbiq, application, telefonda istifadə edədiyimiz tətbiqlər var. Misal üçün Google olsun, nə bilim, browserlər olsun. Bunlar hamısı ayrı-ayrı bir tətbiqlər. Oyunlar olsun və yaxud da hər hansı bir proqramın, bankların özünün applicationları, bunlar hamısı bir tətbiqlərdir. Buna tətbiq deyək. Deyək ki, sən bu tətbiqi məsləhət görürsən, sən, yəni do you məsləhət görmək yerində do you recommend bu tətbiqi, yəni this application. Do you recommend this application? Do you recommend this application? Və yaxud da buna qısaca necə deyirik? App. Do you recommend this app? Do you recommend this app? Amma gəlin biz daha uzun formasını yazaq. Do you recommend this application? Do you recommend this application? Do you recommend this application? Okay, application. Daha sonra deyək, sən adətən yuxudan gec oyanırsan və yaxud da yuxudan gec ayılırsan, ayılmaq. Yəni ki, gözlərini açmaq. Sən adətən yuxudan gec ayılırsan, yuxudan ayılmaq üçün isə biz başqa feil istifadə edirik. İndi onu yazaq. Sən
Do you adətən, usually, do you usually yuxudan ayılmaq, wake up. Do you usually wake up çox gec. Sən adətən çox gec ayılırsan. Do you wake up very late? Do you usually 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 wake up very late? So let's continue. Deyək ki, okay, deyək ki, sən bu proqramı tövsiyə edirsən, sən do you tövsiyə etmək, recommend, do you recommend bu proqramı, this program, do you recommend this program, do you recommend this program, do you recommend this program, okay? Və yaxud da qız üçün deyək ki, o bu aplikasiyanı, yəni ki, bu tətbiqi məsləhət görür. O, yəni does she məsləhət görmək, recommend, does she recommend bu aplikasiyanı, bu tətbiqi, this application. Does he recommend this application? Does he recommend this application? Does he recommend this application? Okay, so let's continue. İndi oğlan üçün deyək ki, o bu proqramı tövsiyə edir, məsləhət görür. O, does he, məsləhət görmək təbii ki, recommend, does he recommend, yuxarıda çox üzr istəyirəm, yuxarıda qız üçün demişdim, ona görə does she recommend, amma fərq olmaz, cümləmiz qrammatik olaraq tam düzdür. İndi oğlan üçün deyirik, o bu proqramı məsləhət görür. Does he recommend bu proqram, this program? Does he recommend this program? Does he recommend this program? Okay. Yəni də deyək oğlan üçün, o bunu məsləhət görür. O, yəni does he məsləhət görmək, recommend, does he recommend bunu, it. Does he recommend it? Does he recommend it? Does he recommend it? Okay. Does he recommend it? Does he recommend it? So, indi deyək ki, sən ingiliscə səhvlərsiz danışmaq istəyirsən, sən do you want danışmaq, to speak, do you want to speak İngiliscə English, do you want to speak English səhvlərsiz, təbii ki, without mistakes. Do you want to speak English without mistakes? Do you want to speak English without mistakes? İndi deyək ki, bu həqiqətən onu maraqlandırır, o da olsun qız. Bu həqiqətən onu maraqlandırır. Bu, yəni does it həqiqətən really, does it really maraqlandırmaq, interest onu, her. Does it really interest her? Does it really interest her? Okay. Does it really interest her? İndi deyək ki, oğlan üçün deyək ki, o tez-tez ona baş çəkir, digəri də olsun qız. O tez-tez ona baş çəkir. O, yəni does he tez-tez, often, does he often baş çəkmək və yaxud da ziyarət etmək, təbii ki, digər ifadəmi bilirik ki, bu visit. Does he often visit onu, her? Does he often visit her? Does he often visit her? Does he often visit her? İndi desək ki, o tez-tez sənə baş çəkir. O, yəni də qız üçün deyə bu dəfə. Deyək ki, o tez-tez sənə baş çəkir. O, yəni does she tez-tez, often, does she often baş çəkmək, visit sənə, you. Does she often visit you? Does she often visit you? Does she often visit you? Okay? İndi oğlan üçün deyək ki, o adətən bunu o mağazadan sifariş edir. Diqqət edək. O, does he adətən, does he usually sifariş etmək, order. Does he usually order bunu, it. Does he usually order it? O mağazadan, in that shop. Diqqət edək, from that shop yox, in that shop. Okay? Does he usually order it in that shop? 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 Okay? Does he usually order it in that shop? So let's continue. Sən bəzən səhvlər edirsən. Sən do you səhv etmək, do you əvvəlcə deyək, do you bəzən, do you sometimes,
Do you sometimes səhv etmək təbii ki make, səhvlər dediyimiz üçün make mistakes. Do you sometimes make mistakes? Do you sometimes make mistakes? Do you sometimes make mistakes? Okay? Do you sometimes make mistakes? İndi oğlan üçün deyək ki, o oteli görür, o oteli görür, o, yəni does he görür, see oteli, does he see a hotel? Does he see a hotel? Və yaxud da o oteli görür, does he see a hotel? Okay? İndi deyək ki, sən daha çox pul əldə etmək istəyirsən, sən istəyirsən, do you want əldə etmək, to get, çox pul, daha çox pul, more money. Do you want to get more money? Do you want to get more money? Yəni sən çox pul əldə etmək istəyirsən, do you want to get more money? Təbii ki, bəzən bunları qarışdıra bilərsiniz və belə də deyə bilərsiniz. Do you want to get, yəni yuxarıda dedik ki, çox, yəni də burada əslində, bilirsiniz, more istifadə eləyəndə bu müqayisə anlamında. Misal üçün, bu əslində bir qədər pul əldə eləyib, amma more money, yəni ondan daha çox əldə etmək istəyir. Ona görə sual veririk ki, do you want to get more money? Yəni daha da çox pul əldə etmək istəyirsən və yaxud da bunu daha da qüvvətləndirmək üçün yuxarıdakını tərcümə edə bilərik ki, sən çox pul əldə etmək istəyirsən və daha çox much more. Do you want to get much more money? Okay? Do you want to get much more money? Do you want to get much more money? Okay? Yəni bundan da çox, daha çox money. Bundan da çox düzgün deyil, amma daha çox. Okay? Do you want to get much more money? Okay? Bu barədə, bax bunu işarələyirəm. Hər hansı bir sualınız olsa, mütləq və mütləq rəy bölümünə qeyd edin. Bunu təkrarən sizə izah etməyə çalışım. Okay? Çünki başa düşürəm, bunu mən özüm də bəzən qarışdırıram. Amma sadəcə birini də istifadə edə bilərsiniz. Məcbur deyil ki, ikisini də istifadə. Get more money və yaxud da get much more money. Yəni aşağıdakı, yuxarıdakının daha da qüvvətləndirilmiş forması. Okay? Türkçə desək, fazla para, Türkçə daha yaxşı misal üçün tərcüməsi olur. Sən fazla para, misal üçün, sən fazla para əldə etmək istiyorsun. Do you want to get more money? İşte sən çok daha fazla para elde etmek istiyorsun. O zaman dedi ki do you want to get much more money? Okay? Daha fazla, çok daha fazla. Hatta gelin buraya yazım sizin için. Daha fazla ve aynı zamanda burada yazım çok daha fazla. Çünkü Azerbaycan dilinde tam olarak bunu tercüme edebilmirəm. Ama Türk dilinde yani bunu tamına tercüme edin. Daha fazla, çok daha fazla. Okay? Ümid edirəm ki bunu sizin için aydınladabildim. So let's continue. Deyək ki, sən tez-tez yemək pişirirsən. Sən, do you, tez-tez, do you often yemək pişirirsən, cook. Do you often cook? Do you often cook? Do you often cook? So, indi deyək ki, sən həqiqətən özünü xoşbəxt hiss edirsən. Sən, yəni do you hiss edirsən, feel, do you feel, həqiqətən xoşbəxt. Do you feel really happy? Do you feel really happy? Do you feel really happy? Və bunu eyni zamanda do you, təbii ki, do you really feel happy? Do you really feel happy? Bunlar arasında fərq nədir? Belə bir sual. Bunlar arasında fərq nədir? Do you feel really happy? Or do you really feel happy? Bunlar arasında fərq nədir? Biz burada sual verdiğimiz zaman Azərbaycan dilində biz deyirik ki, həqiqətən sən özünü xoşbəxt hiss edirsən, yəni həqiqətən də bu belədir, sən özünü xoşbəxt hiss edirsən. Burada isə sən özünü, yəni həqiqi xoşbəxt hiss edirsən, yəni ki, çox xoşbəxt. Buradakı really'ni biz very ilə əvəz edə bilərik, okay? Buradakı really'ni biz burada very deyə bilərik. Buradakı really'yə biz very deyə bilərik. Do you feel very happy? Okay? Ya da do you feel really happy? Burada eyni məna olur. Amma ikincində do you really feel happy? Do you really feel happy? Bunu da atım aşağı. İkisini də görə eyni zamanda. Do you really feel happy? Artıq burada sən həqiqətən də özünü xoşbəxt hiss edirsən, amma yuxarıda sən özünü çox xoşbəxt hiss edirsən və yaxud da həqiqi xoşbəxt hiss edirsən kimi tərcümə edə bilərik. Okay. Bu ilə də əgər nəsə bir sualınız olsa, bunu da qeyd edə bilərsiniz. Kommentlərə mən bunu sizə yenidən cavablamaya çalışıram. Okay, davam edək. 47-ci cümləmiz. So, let's continue. Bir qədər şrifti bazlaşdırım. Okay, 47-ci cümləmiz. Deyək ki,
Sən digər yeməyi daha çox bəyənirsən, digər yeməyi daha çox bəyənirsən, sən bəyənirsən, do you like digər yemək və yaxud da başqa yemək, another food. Do you like another food? Daha çox, more. Do you like another food more? Do you like another food more? Do you like another food more? Yəni ki, digər yeməyi daha çox bəyənirsən. Okay, do you like another food more? Burada başqa demək o qədər yaxşı çıxmır, amma digər çox daha düzgün tərcümədir. Do you like another food more? Okay, deyək ki, bu bəzən baş verir. Bu bəzən baş verir. Okay, bu, yəni does it. Hindi sizə bir şey göstərəcəm. Does it baş verir, happen. Does it happen? Bəzən, sometimes. Does it happen sometimes? Does it happen sometimes? Gördüyümüz kimi burada biz sometimes'ı cümlənin sonunda istifadə edirik. Biz bu sometimes'ı istəsək cümlənin həm sonunda, həm əvvəlində, həm də ortasında istifadə edə bilərik. Misal üçün, burada bu cümləni bir dənə başqa cümlə. Does it, yəni bu, sometimes, does it sometimes happen? Does it sometimes happen? Bu cümlə də düzdür. Does it sometimes happen? Yəni bu bəzən baş verir və yaxud da yuxarıdakı. Does it happen sometimes? Okay, hər ikisi düzdür. Okay, davam eləyək. 49-cu cümləmizə keçək. Deyək ki, sən onlayn olaraq oyuncaq sifariş etmək istəyirsən, onlayn şəkildə oyuncaq sifariş etmək istəyirsən, sən do you istəyirsən, want sifariş etmək. Do you want to order oyuncaq, a toy? Do you want to order a toy? Online. Do you want to order a toy online? Do you want to order a toy online? Do you want to order a toy online? So let's continue. 50-ci cümləmizi yazaq. Deyək ki, üzərində pul var. Yəni üzərində pul var. Sənin üzərində pul var. So, sənin var. Do you have pull, money? Do you have money? Üzərində ingilislər deyirlər ki, with you. Okay? Do you have money with you? Do you have money with you? Do you have money with you? Və bəzən də onda istifadə olunur və qrammatik olaraq da düzgündür. Do you have money on you? Do you have money on you? Okay? Amma do you have money with you? Bu da düzgün cümlədir. Do you have money with you? Okay? Sən bu kitabı məsləhət görürsən, bu kitabı tövsiyə edirsən, sən do you tövsiyə etmək, do you recommend bu kitabı, this book. Do you recommend this book? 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 Okay, so let's continue. Deyək ki, bu çox tez-tez baş verir. Yəni, bu çox sıxlıqla baş verir. Bu, does it baş verir. Happen. Does it happen? Çox tez-tez, yəni çox sıxlıqla, very often. Does it happen very often? Does it happen very often? Does it happen very often? Okay, so burada artıq bizim let's practice partımız bitdi. So as you see, my dear friends, we finished our third part and let's go on to our next part, which is called our test part. So let's test our knowledge. Gəlin bilgilərimizi bir qədər test edək, bir qədər yoxlayaq. So as we always do, I'll do the odd numbers and you will do the even numbers. So if you are ready, we can start. Are you ready? Okay, that's nice. Then we can start. So do you like profession? So do you like your profession? No. Do you like your profession? Yeah. Do you like your profession? This one is right. So do you likes? So we don't need to use here s. Okay. So this one is yours. Please be careful and try not to make mistakes. Okay. So does he work more? Does he works more? Does he work more? So does he work more? Yeah, it's correct. It's right. Does he works? We don't need here s and we don't use you with does. Okay, that's why the first one is absolutely correct. So this one is yours. Fifth is mine. So do you get up early? Do your get up early?
Does you get up early? So the first one is correct. Do you get up early? Do you get up early? Digərlərinin də artıq niyə səhv və yaxud da düz olduğunu bir qədər siz düşünün. Okay? Və yaxud niyə səhv olduğunu təbii ki düşünün. So seventh is mine. Do you like seafood? Do you like seafood? Do you like a seafood? Or do you like an seafood? So do you like, so the answer is the first one. Do you like seafood? Yəni sən dəniz məhsullarını bəyənirsən. Seafood özü dəniz məhsulları deməkdir. Ona görə də onun qarşısında heç bir artikel istifadə olunmur. Do you like seafood? Do you like seafood? So this one is yours. Ninth is mine. Do you usually come home early? So come at home early and come to home early. So we know that we have an expression come home early, okay? Come home. That's why the answer is the first one. So do you usually come home early? Do you usually come home early? Okay? Do you usually come home early? So let's go on. So do he like cooking? No. Do you like cooking? No. Yeah, this one is correct. I'm sorry. Do you like cooking? Do you like cooking? Does they? No. Does you? No. So this one is correct. Do you like cooking? Do you like cooking? Okay. Do you like cooking? So this one is yours. 13th is mine. Do he want to see it now? No. Do she want? No. Do you want? Yeah. Do you want to see it now? Do you want to see it now? Okay, this one is yours. 15th is mine. So, do you know that man? Do you know that person? Do you know this man? And do you know those person? So, the first one is incorrect. So, because it should be singular. Yani bu tekte olmalıydı. Olmalıdır. That man olmalı. Burada da birinci hissə cəmdə verilib, ikinci hissə təkdə. These men. Burada da those birinci hissə cəmdə, ikinci hissə təkdə olduğu üçün. So our answer is the second one. Do you know that person? Do you know that person? Okay. Do you know that person? So this one is yours. So 17th is mine. Does he feel better? Does he feel more better? Does he feel more better now? Does he feel too bad? So our answer is better. Does he feel better? Okay. Does he feel better or does he feel better? So we don't use more better. Çünkü zaten bizim bu better, yani ki better, daha yaxşı. Daha yaxşı. Burada da more özü de zaten bu da sifətləri qüvvətləndirmə, sifətlərin bu dərəcələrini, o müqayisə dərəcələrini artıran, ikinci dərəcədə artıran, yəni çox, daha çox, misal üçün more. Burada da more dahadır, bu da zaten daha yaxşıdır, daha yaxşı, bu artıq burada düz gəlmir, more better. Burada da eyni şey və too bad'dəki too bad. Bəlkə də olsaydı düz olar, amma burada da too istifadə olunmayıb, ona görə də so does he feel better? O özünü daha yaxşı hiss edir. Does he feel better? Okay. So this one is yours. So do you prefer another food? Do you prefer other food? Do you prefer this food? And do you prefer those food? So which one is correct? So this one is not. This one also, and this one also. So the first one is correct. The first one is absolutely correct. Do you prefer another food? Do you prefer another food? Okay. So as you see, my dear friends, we finished our today's lesson. We finished, but we all know that our lesson doesn't end here. So if you want to improve your English, if you want to speak like a native speaker, you should do more practice. And especially, you should do more listening. If you do this, you will have a great result. Okay? So
And I'm sorry, but we need to finish our today's lesson. See you and have a nice day. Bye for now. Bye bye.